Bakı şəhərində ziyalı ailəsində anadan olub. 1968-ci ildə 189 saylı Bakı şəhər orta məktəbini bitirərək Azərbaycan Tibb İnstitutuna daxil olub. 1975-ci ildə 25 yaşında cərrahi üzrə namizədli dissertasiyasını müdafiə edib. 37 yaşında səhiyyənin təşkili və idarə edilməsinə dair doktorluq dissertasiyasını yazıb. 100-dən çox elmi əsərin müəllifidir, professordur. 1993-cü ildə Azərbaycan Respublikasının dövlət katibi vəzifəsinə təyin edilib. 1994-cü ildə vəzifəsindən istifa verib. 1995-ci ildə Liberal Partiyasının sədri seçilib. Bir oğlu var. Ləli xanım, qəribə taleyiniz var. Sizin taleyinizi nəzər salan hər bir şəxs sizi qadın yox, kişi qiyafəsində təsvir edə bilər, təsəvvür edə bilər daha doğrusu. Bəli, bələdir. Bu həqiqətən də bələdir. Şıxəli bəyin nəvəsinin uşaqlığı necə keçib? Atamla mənim aramda bir qeyri-adi münasibətləri var idi. Yəni, mən elə dünyaya gəlməmişdən o mənim artıq adımı qoymuşdu. Və bilirdi ki, mən Lalə olacaqam. Atam, hətta indi bunu demək də bəlkən biraz ayıbdır. Mən 6 yaşındacaq mənə təlqin etmişdi ki, o məni dünyaya getirib, sütü o verib mənə. Və soruşanda ki, anam kimdir? Deyirdi, mənim bacımdır, hələ belə baxır sənə. Yəni, qıskanırdı ki, mən kimisə ondan başqa sevə bilərəm. Mən yalnız onu sevməliydim, yalnız. Və məndən soruşanda, maman, papan kimdir? Sonra atamı göstərirdi ki, o dünyaya getirib, o süt verib. Və bu çox ləzzət edirdi mənim atama. Mənim yadımda deyir ki, mənim anam gəlsin, məni öpsün. Həlkəm, ildə bir kərəm ad günüm olandı, o gəlib məni öpə bilərdi. Yəni, mehribançılığı yox idi. Çox ciddi idi və hökümlü idi. Atam isə, deməli, əksinə, o qədər mehriban idi ki, səhər açılandan məni öpürdü ta gecə yatanacaq. Yəni, öz sevgisini hər an bir üzə verirdi. Çox mehriban idi və çox mülayim idi. Amma yenə də deyirəm tərbiyəyə, çox bunun qeyri-adi bir, qeyri-ənənəvi bir baxışları var idi. Nə baxışları idi bu? Yəni, nələrlə razılaşmırdı və qızını necə tərbiyə edirdi? Bilirsiniz, uşaqlıqdan o mənə təlqin etmişdi ki, belə bir toplum olub tarixdə, Amazonkalar. Və onlar bizim əcdadımızdır. Yəni, Azərbaycanın ərazisində, qədim Albaniyada, Qafqaz dağlarında bu döyüşkən qadınlar, cəsarətli qadınlar, məqlub edilməz bir qorxmaz qadınlar toplumu var idi. Hansılar at çapardılar, çox gözəl, deməli, döyüşə hazırlıqları var idi, döyüş qabiliyyətləri var idi. Hətta o mənə danışırdı, bu uşaqlıqdan, lap belə 3-4 yaşımdan deməli, mənə təlqin edən sözlər idilər, rəvayətlər idilər. Hətta Aleksandr Makedonskinin də bunlar deməli, döyüşə gediblər. Yəni, bu məqlub edilməz bir toplum idi, bu qadınlar. Və atamın nənəsi Möminət xanım, Möminət atamın nənəsi. O da vaxtı ilə at çapıb və at çapmağı atamı o öyrədib. Yəni, atası yox, nənəsi. Mənim ata nənəm də, Tuğya xatın, onlara belə nəyəsə xatın qoyurlar, onların atlarını. Çünki bilmirəm nəyə görə, bilmirəm nəyə görə, elə ömrünüzün axırınca belə çağırırdı onları. O da həddindən artıq belə hökmlü bir qadın idi. At üstə gəzərdi, qocalığa can at üstə gəzərdi. Böyük bir mündat üstə gəzərdi. Yəni, bu qadın tayfası çox belə, o deyir, Amazonka sayağı olublar. Və atam istəyirdi ki, mən məhz belə böyüyüm və bu davranış tərzimə bu ayrı gözlə baxırdı. Yəni, bu Amazonka gözüylə baxırdı. Bir də ki, iki şeyi mənə qadağan etmişdi. Yəni, bizim ailədə əmir yox idi, qadağan yox idi, təzik yox idi. Yalnız dərk etmədən sonra bizə başa salırdılar ki, bunu etmək olmaz. Onu gələk özün dərk edəydin. Atam deyirdi, insan dərk etməyəncə ona qadağa qoymazlar. Yəni, qadağa qoydun, oya gələk onu dərk etmirsə, onu mütləq o pozacaq. Hər şey özümüz gələk dərk edəydik. Və çox qəribə, lap erkən yaşımda atam iki dənə qadağa qoymuşdu mənim üçün. Demişdi, iki şeyi görsəm, sən evlatlıqdan çıxardaram. Bir həyatda gözyaşını görsəm. Yəni, sən yıxıla bilərsən, ayağını əzə bilərsən, başını əzə bilərsən, amma heç vaxt ağlamayasan. Yəni, ağlasan, artıq sən mənim evladım deyilsən. Və
Balacalıqda deyərdim ki, birinci sözlərimdən biri iradə sözüydü. O həmişə iradədən danışırdı ki, insanın ehtirasları, hissləri, arzuları hamısı iradəyə tabi olmalıdırlar. Yəni, dünyada belə ağrı yoxdur ki, sən onu iradəyə tabi etməyə biləsin. Bax, bu mənim üçün çox vacib məsələ idi. Qorxurdum ki, doğrudan da atam məni evlatlıqdan çıxardar. Və ayağımı sındırmışam, başımı sındırmışam. Yəni, bir dəfə də mən yadımda deyir ki, mən haçansa ağlayam. Ona görə ki, atamdan qorxurdum. Qorxmurdum, çəkinirdim ki, bu doğrudan da məni həqiqətən evlatlıqdan çıxardar. İkinci də qadağı ondan ibarət idi ki, heç vaxt qorxuram sözünü demə. Yəni, əgər sən nədənsə qorxursan, deməli mənim evladım deyirsən. Həyatda heç nədən qorxmamalısın. Bax, bu bir qeyri-adilik idi. Siz də bu prinsiplərlə yaşadınız. Atanızın yəni, mənim atama etdiyi bu prinsiplər. Ayrı cür ola bilməzdi. Yəni, mən inanırdım ki, mən bir dəfə desəm ki, nədənsə qorxuram ya, yaxud onu göstərsəydim, atam evlatlıqdan məni çıxardardı. Və Lalə xanım o qədər, belə deyək, cəsarətli böyüdü ki, hətta 5 yaşında məclislərin birində ilk səhiyyə nazirimiz Qadın Kübra Fəracovaya belə bir ifadə ilə müraciət etdi. Qubadan iki qadın çıxıb, biri sən, sən, biri mən. Bəli. Bəs bu cəsarət sonradan atanızı narahat etmədimi? Əksinə. Əksinə bilirsiniz, atam həmişə nədənsə istəyirdi ki, məni hansısa bir təhlükələr qarşısında qoysun. Açığı deyim, mən uşaqlıqda biraz özümə inamlı idim. Yəni, atam bunu mənə təlqin etmişdi ki, insan gələk özünə inamlı olsun. Və nə düşünürdüm, onu da deyirdim. Və bu bir uşaq kimi mənə yanaşdı Kübra xanım. Belə uşaq sözləri ilə, yəni o tərzlə. Gördü ki, mən biraz ayrı cür danışıram. Və sonra axırda dedim, bilirsiniz, bəzi Qubada olan tarixi məqamlara toxundum, Fətəli xana filan beş məkan. Sonra dedim ki, bilirsiniz, Qubada iki qadın çıxıb, biri siz, biri mən. Bu belə mat qaldı ki, yəni bu məqam qadın biraz özünü itirdi. Bu gözləmirdi, gözlənilməz bir nəticə idi, söhbətin nəticəsi idi. Bu nəticə kim mən dedim və ondan sonra da mənə sağollaşdım. Atam da çox təəccübləndi. Dedi, sən nədən belə sözü dedin? Dedim, mən fikirləşdim, gördüm ki, doğrudan da sən deyən tarixə baxsaq, əgər sən deyən kimidir Kübra xanım, onda Kübra xanımdır, bir də məndir. Mən də ayrısını görmürəm, tanımıram ayrısını. Yəni, belə bir məsələ var idi. Və Kübra xanım daim sizlə maraqlandı ondan sonra. Daim, bəli. Dedi ki, bu hələ belə deyil. Əgər 5 yaşında uşaq deməli bu sözü deyibsə, hətta mən sonra Moskvaya köçəndən sonra həmişə maraqlanırdı ki, nə oldu? O mütləq bura qayıtmalıdır. Onun bir səsini biz mütləq eşitməliyik. Baxmayaraq ki, atanın sizi qeyri-ənənəvi tərbiyə üsulundan böyütməyə üstünlük verirdi. Nənənizin ağır xasiyyəti və qadağaları var idi. Amma siz xarakterəcə ananızı oxşadınız. Bəli, deyirlər ki, xarakterəcə ananı oxşadınız. Hansısa bir insana qiymət verəndə o bizə öyrədərdi ki, insana baxanda, ona qiymət verəndə onun bütün dekorasiyasını kənara qoyun. Hətta deyirdi, pencəyini çıxar. Yəni, geyimi də sizi çaşdırmasın. Yaxşı geyindi. Vəzifəsini, evini, eşiğini, mal dövlətini onun özünə qiymət verin. Əgər o özü, bax bu bütün dekorasiyasız, mahiyyət etibarı ilə maraqlıdırsa, özü dəyərlidirsə, onda onunla oturub durmaq olar. Amma uymayın, yəni bunun adına, vəzifəsinə. Bax, belə bir əsaslar qoymuşdu bu anam. Və soyuqluq da sizə ananızdan keçdi. Bəli, çox soyuqluqdur. Çox mehribançılıq yox idi anamla. Yəni, öz də sözü bir dəfə deyərdi. Bəzən də deyirdi ki, sözlə yox, məni baxışla başa düşməlisiniz. Yəni, mən baxanda bilməlisiniz, mən nə deyirəm. Çox maraqlı bir fakt var ki, siz kiçik yaşlarınızda yaxşı piyano çalardınız və sizin çox məşhur bir müəlliminiz də var idi, dünya şöhrətli müəlliminiz və o sizin yaxşı bir piyanoçu olacağınızı da proqnozlaşdırırdı və qəfildən siz atdınız piyanonu. 5 yaşında mənə apardılar, onda indi məşhur Bela Davidovich, bu yaxında onun haqqında film çəkmişdilər, gəlmişdi Bakıya, konservatoriyada deməli dərs deyirdi, mənə apardılar Bela Davidovichin evinə. Və 5 yaşından artıq Bela Davidovich mənə dərs dedi. 2 il dərs dedi, sonra o Moskvaya köçdü, Moskva konservatoriyasına, ondan sonra Amerikaya. Yəni, mənim bu musiqi aləmimə girişim, qapım
çox dəyərli bir insanla, dəyərli bir musiqiçi ilə başlayıb. Amma sonra bir məsələ oldu, mən ona görə artıq ora getmədim. Nə məsələ idi bu? Mən sizə demişdim ki, mən təzyiq götürmürəm. Sluqla çalırdım və heç vaxt nota xoşlamırdım baxam. Bu da həmişə deyirdi, nota bax ki, nə? Mən belə görüntü edirdim, göyə baxıram, yenə də baxmırdım. Amma bu musiqiçilər başa düşürdü ki, mən haradasa onu düzgün çalmıram, deməli, mən nota baxmıram. Və bir dəfə mənim barmaqlarımdan, deməli, o xətkeşlə bərk vurdu. Mən durdum, mənim qutardıq. Artıq mən bu evə girməyəcəyim. Sonra çox söhbətlər oldu. O özü yazdı mənə, dedi ki, bu olur, bu məməlli, mən burada nə var ki? Dedim, yox. Əgər deməli, məni kimsə vurub, mən də ev adamla oturub dura bilmərəm. Yəni, bu bir mənfi xüsusiyyətdir, amma var bu mənim mənfiliyimdir. Lalə xanım, bir çubuğa görə piyaninanı tərk edən Lalə xanım sonra siyasətdə aldığı yüzlərlə zərbədən sınmadı. Sizcə bu siyasətə böyük sevgidən irəli gəlirdi, yoxsa o bir uşaqlıq çılğınlığı idi? Əsələn, mənim siyasətdə belə dözümüm yalnız millətimə böyük olan sevgi ilə bağlıdır. Yalnız. Siz yaxşı rəsm də çəkərdiniz, amma rəssam da olmadınız. Uşaqlıqda kim olmaq istəyirdiniz? Yəni, deyirəm, Allah kəramətdə olub. Atam bir deyimi var idi. Deyir, Allah çox səxavətlidir, bir adama bir şey verəndə, yəni, bolluqla verir. Alanda da hər şeyini alır əlindən. Mən doğrudan da şəkər çəkərdim, rəsm çəkərdim. Hətta 12 yaşında sərgidə mənim bəzi rəsmlərim çıxartmışlar sərgiyə. Mən buna elə-belə bir hobi kimi baxırdım. Çox şeylə məşğul idim. Yəni, musiqi ilə məşğul idim, dillər öyrənirdim. Artıq 10 yaşından mən ingilis dilindən müəllimlə məşğul idim. Sonra 14 yaşında fransız diliylə, sonra 16 yaşında artıq fars diliylə. Yəni, mənim tərbiyəmdə çox böyük nəzarət olub mənim biliyimə, mənim kamilliyimə və atamın bir sözü var idi ki, həyat ibtidaidən kamilliyə gedən bir yoldur. Və sən hər gün öz üzərində işləməlisən. Yəni, hər dəqiqənin, hər saatin öz hökmü var. Bilirsiniz, mən lap belə uşaqlıqdan başımın üstündə o günün rejimini yazardılar. Yəni, mən saati mütləq bilməliydim ki, mən neçə saat nə ilə məşğulam. Ritm olmalıydı, həyatın ritmi olmalıydı. Mənim ixtiyarım yox idi ki, mən deyim ki, mən gedib 5 saat həyətdə oynaya bilərəm. Bu qeyri-mümkün idi. Bunun üçün 1 saat ayrılırdı. Yəni, 3 saat nə üçün sayrılırdı? Mən öz üzərimdə işləyirdim. Və hər axşam məndən atam hesabat istəyirdi ki, mən bugün nə ilə məşğul olmuşam, nəyi mütaliə etmişəm, mən nəyi ona danışa bilərəm. Mənim anam rus təhsilli idi və Avropa deməli, mədəniyyətini, Avropa tarixini, Avropa ədəbiyyatını çox yaxşı bilirdi. Yəni, deyirəm, mən uşaqlıqda 5 yaşından artıq anam bizə Dumanı oxuyurdu, Flaubert oxuyurdu, Balzac oxuyurdu, Dickens oxuyurdu. Bunu anam bizə hər axşam mütaliə edirdi və başa salırdı. Atam isə Azərbaycan təhsilli idi və çox gözəl ədəbiyyatın bilicisi idi. Və onun əsas qayəsi ondan ibarət idi ki, mən Azərbaycan klassik ədəbiyyatını bilim. Mən Azərbaycan tarixini bilim. O həmişə belə bir söz deyərdi. Deyərdi, bilirsən, qızım, hərdən bir rus dilini bilmək və yaxud ingilis dilini bilmək və yaxud Avropa mədəniyyətini bilmək bəziləri özünə bir mədəniyyət sayırlar ki, bunlar mədəni bir insandırlar. Amma əgər onlar öz tarixini, öz ədəbiyyatını, öz klassikasını bilmirlər, deməli, bunlar ümumiyyətlə mədəniyyətdən bunların xəbəri yoxdur. İnsan əvvəlcə özündən başlamalıdır. Yəni, yalnız özünü dərk edəndən sonra sən digərini tədqiq edə bilərsən. Lalə xan, kim olmaq istəyirdiniz uşaqlıqda? GMO-ya girmək istəyirdim. Amma sonra həyat belə getirdi ki, məktublaşırdım GMO-yla da, belə hələ həyat getirdi ki, dedilər ki, qızları diplomatik fakültəti onda götürmürlər, yalnız iqtisadi fakültəyə götürürlər. Mən də deyirdim ki, mən iqtisadi fakültəyə gedəsi deyiləm.
Fəlsəfə fakültəsi tez açılmışdı, həmən o ili mən məktəbi qutaranda. Amma atam nəsə dedi ki, hələ tezdir sənin Moskvaya gedməyin, yəni hələ mən səni özümdən ayıra bilmərəm. Onda deməli, üçüncü yol qaldı, cərrahlıq yolu. Yenə də təhlükə ilə bağlı idi, risklə bağlı idi və mən bu yolu seçdim. Və 16 yaşında, səhv eləmirəmsə, tibb universitetinə siz daxil oldunuz. Bəli, bəli, 16 yaşında. İkinci kursda cərrahiyyə əməliyyatlarına başladınız. Və bu çox böyük etimaddır. Yəni, nadir tələbələrə göstərilir bu cür etimad. İlk cərrahiyyə əməliyyatını yəqin ki, indi də xatırlayırsınız. Bəli. Artıq ikinci kursda mən birinci dəfə, deməli, onda icazə vermədilər ki, belə şey olsun. Amma mənə icazə verdilər, bu qeyri-qanuni idi. Simaşka balitsasında mən birinci əməliyyat aparmalıydım və heç yadımdan çıxmaz. Çox gərginlik keçirdirdim. Oğlan da, bax, bir günəcə mənim yadımdadır oğlan, pütövlükdə, o bütün əməliyyat da yanımdadır. Oğlan çəkməçi idi, az dramada çəkməçi idi. Həmən yaxınlaşdım ona, belə yaxından. Dedim, qana qanım. Mənim bu birinci operasiyamdır. Qurban olum sənə, səsini çıxartma. Lap ağrı da olsa, istəyirsən eləməyim. Bu gördü ki, mən ona bu qədər yalvarıram. Day qurban sadağa gedirəm. Deyirəm, sən Allahım, sən qurban olum, sənin səsini çıxartsan, mən batmışam. Yəni, heç kim eşitməsin səs. Doğrudan da mən bunun başına onu getirdim. 40 dəqiqə, yəni 5 dəqiqə, 7 dəqiqə olunan hansını ki, mən artıq öz praktikamda 7 dəqiqə, 15 dəqiqə ən çoxu biz apendiktomiyanı mən edirdim. Mən 40 dəqiqə bunun birinci əməliyyatı idi. Gərgin idim, çox həyəcanlı idim və çox mərd çıxdı o oğlan. Bir dənə də səsini çıxartmadı, cingırını da çıxartmadı və mən, əgər o indi sağdır, yəqin ki, yadındadır, əgər bu məni görürsə, mən onu çox dərin minnətdarlığımı bildirmək istəyirəm. Ona görə ki, o məqam qışqırsaydı və yaxud ağlasaydı, bəlkə mən cərrahlıqdan çıxardım. Yəni, bu birinci məqam mənim üçün çox önəmli idi. Və onun belə mətin aparması, mən bilirdim ki, mən onu incidirəm. Mən bilirdim ki, bu sonra başa düşdüm ki, mən nə qədər bunu incidmişəm. Və çox belə ağrı keçirdirdim ki, mən bunu incidirəm. Amma yaxşı qutardı o əməliyyat və ondan sonra mən artıq balinsadan çıxanca mən onun yanındaydım. Yəni, evə gedmirdim. Qorxurdum, bir şey olar birdən ona. Gecə-gündüz yanındaydım. Və ondan sonra artıq daha məndə inam yarandı, özümə inam və ondan sonra artıq daha da sərbəst özümə aparırdım. Sonra heç rastlaşmadınız? Yox, rastlaşmadım, amma onu istədiyim kimi heç kim istəmirəm. İndi də onu çox böyük minnətdarlığına yadıma salıram, o ilk insanı. Lalə xanım, sizin, yəni, orta məktəb illərinizdə, institut illərinizdə elə atanızın istədiyi kimi, o Amazonkalılar kimi, belə deyək, qadınlar kimi keçdi və siz başqalarından, başqa qızlardan çox fərqlənirdiniz. Bu doğrudan da belə olub. Yəni, Amazonkalıq eləmişəm. Bəli, velosiped sürmüşəm, maşın sürmüşəm, çox erkən yaşımdan at çapmışam. Özdə nəinki dağlarda, hətta burada ipadrumda mənim öz atım olub və hər səhər saat 6-da dərsdən qabaq mən bir saat atamla orada at çapardım. Və onda doğrudan da o vaxt o qeyri-adi bir hal idi və çoxları atama bunu irad tuturdular ki, bu nə deməkdir yəni sən? Hər səhər tezdəndən özdə təmbəllik etmirsən saat 6-da, gedirsən ipadruma ki, sən qızın 1 saat, 2 saat, ondan sonra dərsə gedirəm, yəni 1 saat, 2 saat mən at çapardım. Sonra dərsə gedərdim, amma bu var idi məndə. Hətta sizə bir dənə də belə məqam danışım, çox maraqlı məqamdır. Bəlkə o dənizdəki məqamı danışır? Dənizdəkini danışacağım sonra, bu mərci idi, amma o məqamı və səfət məqamı danışım sizə. Ki biz, deməli, yayda gedirdik atamla, maşınla, bütün o Sovet İttifaqın güşələrində olmuşuq. Və Kiyevdən Xarkova, mən 12 yaşında velosipedlə sürmüşəm, çatmışam velosipedlə. Yəni, bu da bir mərci idi. Atam yavaş-yavaş gedirdi, mən qabaqda, amma bilirsiniz, orada yollar, maşınlar çox olurlar, təhlükəlidir. Yəni, Kiyevdən Xarkova mən velosipedlə gedmişəm. Və hətta indi ən məşhur olan oğlanları Lalə xanım dənizdə yorardım. Olur, bunu olur, olur, cəmanlıqda hər şey olur, gənclikdə belə şeylər olub var. Yəni, mərc qoşurduq qardaşlarımla, qovlularımla, cəman-cəman oğlan. Mən axı qızlarla oturub durmurdum, yəni bunu özümə çox belə
təhqir hesab edirdim. Yəni mənə kimsə ad günümə kukla bağışlasaydı, bu böyük təhqir idi. Mən özümə gələ bilmirdim ki, nətər rəva bildilər mənə kukla bağışladılar, mən kukla oynayanam. Yəni bu mümkün olan bir şey deyildi. Atam çox tapancalar alırdı, mənə kəncələr alırdı, yəni bunlara. Hər növ tapanca hansı çıxırdı, mənim evimdə var idi. Anamla nənəm buna qarşı idi. Amma deyirdi, eksperimental uşaqdır, buna deyilmir, Amazonkadır. Yəni buna deyilməzdilər. Və doğrudan da belə şeylər olublar ki, mən bir neçə saat gedmişik, sonra bizim dalımız üçün katir göndəriblər. Yəni ki, katirdən qayıdaq, artıq görünməmişik heç yanda. 3-4 saat. Və heç bir oğlan sizi məscidə uda bilmirdi? Yox, uda bilmirdilər. Bu mümkün olmur. Mən belə düşünürəm ki, bir gün də heç kim uda bilməz. Lailə xanım, bəs siz biraz qeyri-adi, belə deyək, Azərbaycan mühitində qeyri-adi qız təsiri bağışlasanız da, pərəstişkarlarınız elə o vaxtda çox olurdu. Bəs sevgi necə? Heç sevmədiniz mi o illərdən? Siz dediyiniz duyğular cavanlıqda məndə olmuyor, gənclikdə məndə olmuyor. Onu mən açıq deyirəm, ona görə ki, yəni atamın da o mənə tərbiyə etdiyi bir, təlqin etdiyi bir məsələ idi. O deyirdi, heç kimi heç vaxt inanma, yəni bunlar hamısı boş şeydir və bunu təhqir kimi qəbul elə, kimsənə belə yanaşsa. Və mən bunu təhqir kimi qəbul eləyirdim və bunun üçün elə bəzən sirdə də vurmuşam uşaqlıqda. Yəni belə şeyə mən gələk getməyirdim, mən oğlan kimiyinə və atam məni hazırlamışdı buna ki, heç vaxt belə şeylərə inanma. Sonra isə yaşa doluqca insan hamısı deyir, hansı hisslərdən keçməlidir, bu hamısında olur. Yəni ki, onlar bizim içimizdə qalmalıdır. Yəni belə qapılar var ki, onları bu dünyada açmalar. Lailə xanım, sizin elə uşaqlıqdan qeyri-adi həyatınız olduğu kimi çox, belə deyək, uşaq yaşlarından elə qeyri-adi dostluqlarınız da olub. Yəni, siz heç vaxtı öz taytuşlarınızla dostluq etməmişsiniz. Sizin dostlarınız olub Səttar Bəhlulzadə, Lətif Kərimov, Bəxtiyar Dahabzadə, Hidayət Əfəndiyev. Yəni, bunlar Azərbaycanın ən məşhur simaları idi. Sizi bu şəxslərlə yaxınlaşdıran nə idi? Mənim, yenə də deyirəm, Azərbaycan ədəbiyyatına, Azərbaycan tarixinə olan məhəbbətim. Ən ağır məqamlarımda mən ürəyimdə həmişə Füzulini, Nizamini, Hüseyin Cavidi, həmişə ürəyimdə bunları oxuyurdum. Belə məqamlar da olub ki, indi həyatda belə olub ki, mənim ağır xəstəliklərim də olub, belə olub ki, 3-4 ay mən yataqda olmuşam. Və belə məqamlarda məni saxlayan hələ, məni yaşadan, həmən bax bu mənim hafizəmdə qalan bütün bu əsərlər oldular. Lailə xanım, hansısa bax bu əsərlərdən birisi də var idi ki, o sizin devizsiniz olardı və siz həmişə onu təkrarlayıb inam tapardınız özünüzdə və mümkünsə bəlkə onu qısa deyərdiniz. Nizaminin fəxriyyəsindəndir o. Dəriya tək bulanmaz könlüm daim fikrimdə yekrəngəm. Tükənməz bir mühitəm mən, mühitimlə həmahəngəm. Sonra institutun ilk illərində elə birinci kursda Lailə xanım tamaşaları səhniyə qoymağa başladı və Cabbarlının əsərlərinin quruluşçu rejissoru kimi də çıxış etməyə başladı. Bu, hardan gəlirdi Lailə xanım? Bilirsiniz, birinci mən yenə də deyirəm, atam qoyan bu əzəli ədəbiyyata olan sevgini mən artıq ondan ayrıla bilmirdim. Və bundan öncə mən 10-cu sınıfda oxuyanda bizim heyətdə deməli bizim qonşumuz vardı, Hidayət Əfəndiyev. O universitetdə dərs deyirdi, Azərbaycan ədəbiyyatının tarixi kursunu keçirdi. Və belə oldu ki, bu hər axşamlar deməli otururdu heyətdə. Nəsə oldu, biz bununla oturub söhbət elədik, mən belə şeir oxudum bunun üçün. Bunun çox xoşuna gəldi və bu çox təəccübləndi ki, mən rus təhsilli, rus sektorda oxuyan uşaq, deməli, belə bir ağır əsərləri bilirəm və başladı bu mənimlə söhbətlərə.
Artıq belə alındı ki, biz bir gün söhbət eləməsəydik, biz qala bilmirdik. Belə olur ki, mən evdən biraz geç çıxırdım, Hidayət bəy qışqırırdı aşağıdan ki, düş aşağı tez ol, səni gözləyirəm, gəl bir söhbətimizi davam edək. Sonra isə artıq bu, məni getirdi universitetə, öz kursuna və mən bir il 10-cu sınıfda okuya-okuya, onların axşam filologiya fakültəsində azad dinləyici oldum. Yəni, mən bir günlərdə onun ruhuna minnətdaram ki, Avestanı, Dədə Qorqutu, Nizaminin həmsəsini, yəni bunları neyinki mütaliə edib, bunları dərk etməyi o öyrətdi mənə. O ki, qaldı Tibinüstdə mənim o quruluşdur, rejissor olmaqla bu olub. İndiyəcəm məndə bu, yəni o afişalar qalıblar, harada mən quruluşdur, rejissor kimi gedirəm, həm də ki, rəssam kimi. Yəni, mən rus sektorunda oxumağıma baxmayaraq, Azərbaycan dilində qərara gəldim, Azərbaycan dilində Cəfər Cabarlının Aydın əsərini yenidən baxışla, buna deməli, quruluşdur, rejissor olum və tələbələr arasında bir dramatik belə bir dərnək yaradım. Və o dramatik dərnəyin deməli, bütün aktorları Azərbaycan sektorundandılar. Özü məndən böyüklər hamısı. Mən 2-ci kursda okurdum, onlar artıq 5-ci kursda, 4-cü kursda okurdular. Amma indi mən özüm onlarla seçirdim, onların hansında bir aktorluq məharəti var. İndi gənclikdir də. Amma biz bir neçə dəfə, əvvəlcə institutda bunu deməli göstərdik. Sonra bizim premyeramız oldu. Onda Don Medrabotnika var idi orada və oraya biz çox böyük aktorları dəvət etdik. Mövsüm Sanani, Barat Şekinski, yəni az dramadan Həsən Ağa Salayev, yəni çox dəyərli bir aktorları ora dəvət etdik və deməli səhnələri göstərdik. Onda Mövsüm Sanani deməli gəldi mənimlə söhbət elədi və dedi, bilirsiniz, gəlin belə danışaq, siz bu tibin üstünə atın, sizə lazım deyir, həkimlik nəyinizə lazımdır? Biz sizi İncəsənət İnstitutuna götürürük və 3-cü kursa götürürük, rejissor fakültəsinə. Yəni, sizə imtihan vermək lazım deyil. Hələ buradan biz sizi oraya götürürük. Sizdə rejissorluq qabiliyyəti var və olmaz ki, siz buna bax belə bu istedadınızı qoyasınız. Barat Şekinski mənə xayiş elədi. Sonra anamdan xayiş elədilər ki, yəni, lazım deyil, buna tibb institutu lazım deyil. Bu, rejissor olmalıdır. Amma mən artıq cərrahlığa çox bağlıydım və bu da mənim üçün bir hobbiydi, yəni belə olub belə şeylər. Bəli xanım, siz tibb universitetini, indi universitet edirik, onda tibb institutu deyərdik, əla qiymətlərlə qurtardınız, amma Bakıda qalmadınız. Siz 24 yaşında tək tənha üst tutduz Moskvaya. Bəli. Qorxmadınız, hara getdiniz? Atam demişdi də, qorxmaq olmaz. Mən icazəm yox idi qorxmağa. Hara getdiniz ilk dəfə? Bildiyimə görə qapısını döydüyünüz ilk adam, ilk alim Azərbaycanlı idi. Amma o nədənsə biyanə münasibət göstərdi. Sizə indi necə gəlir, indi o illəri xatırlayanda? Sizə elə gəlmirmi ki, bizim bəlalarımızın elə hamısının başında sizin 24 yaşında rastlaşdığınız o biyanəlik durur? Çox istəyirdim ürək cərrahı olam, kardio cərrahı olam. Və Moskvada bir məşhur bizim kardio cərrahımız var idi, professor. O, elmi mərkəzin rəhbəri idi. Neydi adı? Adını demək istəmirəm. Allah rəhmət eləsin, artıq rəhmətə gedib. Məşhur adam idi. Mən nədənsə fikirləşdim ki, bu Azərbaycanlıdır. Yəni, birinci, mən bunun yanına gedəcəyim. Mən bunun yanına, mən bununla söhbət edəcəyim. Sonra isə nəsə ürəyimdə Azərbaycanlıdır, yəni yaxındır, mən heç kim Moskvada tanımıram. Bu isə mənim Azərbaycanımdır. Və mən yollandım o mərkəzə, o kardiokirurq idi. Biraz gözlədim, yəni onun yanına düşüm. Nəhayət gəldim onun kabinetinə. Mən dedim ki, bax, mənim arzum budur. Yəni, bu bəli belə işlərim, ilmi işlərimi də getirib onu göstərdi. Mən böyük beyin tələbəsiyəm və o özü deməli, mənə tövsiyə edib ki, mən Moskvada öz fəaliyyətimi davam edim.
və xahiş edirəm sizdən. İmkan verəsiz mən sizin yanınızda işləyim. Və bu insan heç mənim tərəfinə baxmadı. Yəni, o belə oturmuşdu, o stulun arxasında mən oturub danışırdım, mənim üzümə də baxmadı. Amma sonra özü üzr istədi sizdən. İllər keçəndən sonra. Və dedi ki, bilirsiniz, qız xeylağının cərrahiyyədə işi ümumiyyətlə olmamalıdır. Gedin, ailə qurun, qızlığınızla məşğul olun. Gördüm, o mənə heç başa düşmür. Mən, yəni biz ayrı-ayrı dillərdə danışırıq. Mən sözü yarımçılıq qoyub və gördüm, bu tərəf mənim tərəfimə baxmır. Yəni bu kobudluğu mən öyrəşməmişəm ki, mənə belə kobudluqla yanaşsınlar. Çıxdım, qapıda çıxdım, dedim, nə olar ki, həyatdır. Amma çox ondan sonra mən bunun dərdini çəkdim ki, nə tər olar, mən gəlib bir dənə Azərbaycanlıya deyirəm ki, mən işlərimi göstərirəm və deyirəm nəyə mən qadirəm, nəyi bacara bilərəm, yəni mən işdən qorxmuram, mənə 24 saat işləyəcəyəm, amma imkan verin ki, işləyim. Yəni bunun mənə belə rəftarı mənə çox pis təsir elədi, həddindən artıq çox pis təsir elədi. Mən gəldim Vinogradovun yanına, bugün kimi bu yadımdadır və gəldim, oturduq, dedi ki, mən 10 dəqiqə sizin vaxtınızı alacaq, mənim söhbətim var sizə. Bu da çox əzazil, yəni bunu gülən üzünə heç kim görməyib. Çox əzazil bir insan idi, çox əzazil, acıdır bir insan idi, amma çox zəngin, yəni peşəkarlığın zirvəsində dayanmışdı, aləmliyin zirvəsində dayanmışdı. Və gəldim, girdim içəri, dedim, bax, yenə də budur, budur, budur. 2 ay, 3 ay yay aylarıdır. Mənə imkan verin, mən özümü sınaqdan keçirdim. Ümumiyyətlə baxın, mən nə bacarıram, amma imkan verin, mən sizin yanınızda işləyim. Mən sizin yanınızda işləmək istəyirəm. Bu belə mənə baxdı, dedi, bilirsiniz, Sovet İttifaqının yarısı mənim yanımda işləmək istəyir. O siz deməklə deyil ki. Yəni, bu da bir, dedi ki, bunun da sözü belə çıxdı ki, mən qızları götürmürəm, amma belə kobud söz dedi, rus kobud sözü, yəni ki, üzr istəyirəm gənə də mı bab nibirum, yəni məndə öbründə qadın tələbi olmayıb, yəni qadın hara, bura hara. Mən belə baxdım ona, dedim, bilirəm ki, çox böyük, məşhur, deməli, alimsiniz, amma çox pis tərbiyə almışsınız. Bu kibrisində günə düşdü, yəni bunu mən çox şaq dedim ona. Dedim, amma çox pis tərbiyə almışsınız. Bu belə itirdi özünü ki, buna yəni belə bir söz deyən olar. Yəni çıxdım, qapına düşdüm, çıxdım. Və mən aşağıda deməli, çıxanda bir də gördüm, dedilər ki, sizi yuxarı professor çağırır. Mən də artıq mən sözümü demişəm, çıxmışam. Dedi, o çağırır sizi, mən qayıtdım yenə də, 4-cü mərtəbə idi. Gördüm, artıq belə gülə-gülə mənə baxır. Deyir, haradan belə bir cəsarət ki, sən belə danışırsan? Dedim, mən ümumiyyətlə andan gəlmə cəsarət deyən. Deyir, sən bilirsən ki, belə mənə heç kim danışmayıb. Dedim, sizin də çox tərbiyyəsiz bir söz işlətdiniz. Qadına belə deməzlər. Biz hamısına belə deyirik, deyirəm, mən hamısı deyiləm. Yəni, mən başa daşladım bu ilə bərabər bir səviyyədə danışmağa. Dedim, otur, gələn belə eləşdənlə söhbət edək. Belə baxdı, baxdı, de, haradan belə sən çıxmışsan, belə özünə inanılır. Azərbaycandan gəlmişsən, deyirəm mənə. Harada, nə beləsən? Dedim, nə haradan gəlmişəm, də Azərbaycandır. Baxdı mənə, bir sənlə, mən də bir eksperiment, atam kimi, mən də bir eksperiment aparacaqam. Bu vaxtaca mənim bir dənə də qız tələbəm olmuyor. Qal yenə, amma sənə bir ay vaxt verirəm. Bu bir aydan sonra mən sənə deyəcəyim, sən mənim tələbəm ola bilərsən, yoxsa tələbəm ola bilməzsən. Bu bir ayı mən qaldım, mən çıxmadım xəstəxanadan, yəni evə gəlmirdim. Mən xəstəxanada yatırdım, xəstəxanada olurdum, orada əməliyyatlarda asistenti verirdim, xəstələrə, ağır xəstələrlə olurdum. Və gördüm, mənə hamısı belə müşahidə edirlər mənə ki, buna açot versinlər yəni, mən nəyə qadirəm. Xülasa bu bir aydan sonra qayıtdı. Dedi, bilirsən, cəsarətli qız, səni mən saxlayası oldum. Yəni qalırsın. Sonra da belə alındı ki, mən bunun ən sevimli tələbəsi oldum. Yəni, bizim oyuna monografiyamız çıxdı və o öz yerinə hər yerə məni göndərirdi. Hərdən bir Vinogradova çağırdılar, görürlər bir gənc qız gəlib. Amma mən həmişə böyük görsənirdim yaşımdan. Yəni, bax, 25 yaşım var idi, mənə hamısı 30-35 yaş verirlər.
Yəni davranışım da belə idi ki, heç kim inanmırdı ki, mən o qədər gəncəm. Və Lalə xanım həmişə söyüş cərrahi əməliyyatları zamanı söyüşlər, söyüş ifadələri işlədən, kəskin söyüşlər söyən qoca Vinoqradovu söyüş söyməyə də tərgizdi və onu bir dəfə cərrahi əməliyyatı zamanı çox ağır vəziyyətdə də qoymuşdu, səhv etmirəmsə. Tibb bacısı hansısa instrumenti səhv saldı bu da əlinə verəndə. Bilirsiniz ki, cərrahlar onu instrumenti o əllə göstərirlər, hansı lazımdır, dillə demirlər. Və o səhv saldı bu instrumenti. Bu çox bir ağır söyüşdü. Bu ruslarda olan söyüşlər var. Bu çox ağır söyüşdü. Mən sakitcə əlimdə deməli nə instrumenti vardı qoydum. Düz çıxdım. Operasiyonuna getdim. Və çatqalarımı çıxdım, getdim. Yəni bu o zaman üçün bilirsiniz, bu böyük hadisə idi. Vinoqradovun əməliyyatında çıxardım əlcəyimi çıxasan, deməli bu axı əməliyyatı etməlidir. Yəni xəstə stolun üstündədir artıq bunun. Qara ciyəri üzərində əməliyyat gedir. Bunun bir dəqiqəsi həyata bərabərdir. Yəni burada çox önəmli bir məqamlar var. Və belə bir məqamda axı ikinci cərrah gəlmək üçün o gələk əliniyorsun. 30 dəqiqə biz onda əliyorduk ki, hazırlaşaqdır belə əməliyyata. Onda belə bir, indi yeni rastvorlar var, 1 dəqiqə, 2 dəqiqə yığırlar. Onda biz 30 dəqiqə əlimizi şotka ilə yığırdıq ki, əməliyyata gələk. Yəni ikinci adam gəlmək üçün bu 30 dəqiqə gözləməlidir. Mən çıxanda bu qışqırdı, siz deyilirsiniz? Dedim, mən söküş yeri olan yerdə mən yoxam. Yəni bu söküşə mən dözəsi deyirəm. Bu belə qışqırırdı bu operasiyonlarda ki, mən qayıdım. Dedim, yox, mən özü belə çıxanda mən belə çıxdım ki, artıq mən fikir eşdim ki, mən çıxıram. Ümumiyyətlə, mən işlərini çıxıram. Mən bildim ki, mənim bunu heç kim bağışlamayacaq. Mən getdim evə. Dedim ki, mən bu ilə görüşməyəcəyim. Sabahdan da işə çıxmayacağım. Bəllidir ki, mən də artıq bura çıxa bilmərəm. Bilirdim ki, səhər-səhər mənim fərmanım veriləcək. Səhər-səhər belə işə çıxmıram. Bir də görürəm mənə zəng. Mənim bunun sekretari, bunun köməkçisi mənə zəng gəlir ki, biz şef sizi gözləyir. Şəhəm gözləyir ki, fərmanı. Dedim, siz mən də nəyə gəlim, elə fərmanı versin, siz mənə verərsiniz. Deyir ki, nə fərman? Deyirəm, nə tərbəs mən də orada işləyə bilmərəm də. Yəni, şefin əməliyyatını qoymuşam, çıxmışam. Deyir, yox, fərman söhbəti yoxdur, şef sizi gözləyir. 10 dəqiqəyə özünüzü çatdırın. Yəni, gözləyir sizi, deyir, harada olur olsun, nəyə işə çıxmıyor. Mən gəldim və ümumiyyətlə, heç vaxt görmədiyim mülayim bir Vinoqradovu gördüm. Özə bir taqsırkar Vinoqradovu gördüm mənim qabağımda. Dedi, bilirsiniz, valla üzr istəyirəm sizdən. Dedim, siz məndən, ya mən də pərt oldum. Dedi, yəqin mən gələk belə söküşü etməyəydim sizin yanınızda. Bilirsiniz, dedi, biz artıq öyrəşmişik belə söyüşlərə, amma mən bilirdim ki, mən sizin yanınızda gələk söyüş söyməyəydim. Mən sizdən üzr istəyirəm. Və Vinoqradov söyüş söyməyə tərk etdi cərrahiyyədə. O gündən artıq bir dəfə də olsun cərraha əməliyyatında Vinoqradovun söyüşünü heç kim eşitmədi. Lalə xanım 27 yaşında elmlər namizədi oldu. 25 yaşında. 25 yaşında elmlər namizədi oldunuz. Və artıq Vinoqradov sizi öz yerinə, belə deyək, beynəlxalq konfranslara öz yerinə sizi göndərərdi. Siz iştirak edərdiniz. Bir dəfə belə konfranslardan birində iştirak etmək üçün, səhv etmirəmsə, Minskə gidəndə ağır yol qəza hadisəsi keçirdiniz. Və sizin yanınızda olan o görkəmli professorlar da hətta sizin sağalacağınıza inanmırdılar. Bərk yağış yağırdı. Çox bərk yağış yağırdı. Özdə hava elə tutqun idi, açılmamışdı. Və saat 6-da, 6 radələrində, deməli, mən oturan maşın çox ağır qəzaya məruz qaldı. Samasvanla üzbə-üz çox ağır qəza idi. Mənim yanımda oturan cərrah görünür səhər idi. O da yaşlı adam idi. Ya mürgüləmişdi, ya nəsə bu, hansısa bir məqam itirmişdi bu istiqamətini və biz samasvanla üzbə-üz gəldik. Çox ağır qəza idi. Yəni, mənim diaqnozumdan o möcüzə idi ki, mən sağ qaldım. Kliniki ölüm keçirdim. Ondan sonra 13 əməliyyat keçirdim. 13 əməliyyat? 13 əməliyyat keçirdim.
Onun birində narkozsuz. Siz professor oldunuz və serin zamanında bu çox yüksək bir ad idi ki, siz səhiyyənin idarəçilik sahəsində ən gənc professor oldunuz. 37 yaşında. Və hər şeyiniz vardı. Hər şey vardı. Və bundan sonra etapı danışacaq, amma çox bir maraqlı, detallı danışmaq istəyirəm. Siz bütün bu işlərlə yanaşı tez-tez məktublaşırdınız Səttar Bəhbulzadə ilə, Lətif Kərimovla. Mən səhv etmirəmsə, siz Bakıdan Moskvaya Füzulinin beytlərini açardınız. Bəli. Bəli. Lətif Kərimovla. Lətif Kərimov. 10 il mən Moskvada yaşayaraq, onun 10 ili biz, yəni mütəmadi bir var ki, ildə bir kələm yazasan, yox. Hər iki həftədən biz bir-birimizə məktub yazardıq. Yalnız Füzulini açmaq üçün, Füzulinin beytini açmaq üçün, Füzulinin hansısa bir misrasını açmaq üçün. Yəni Füzuli üzərində qurulmuşdu bu ünsiyyət. Lətif Kərimovla. 1990-cı ilə qədər sizin artıq hər şeyiniz var idi. Lazım olan titulları almışdınız. Hamı sizi tanıyırdı və 1990-cı ilin yanvarında, 20 yanvarında Lalə xanın nənəsindən qalan Qara Kəlağayını da götürüb getdi düz Azərbaycan səfirliyinə və Moskvada yaşayan azərbaycanlıları da yığdı başına. Bütün xarici televiziyaları da və mətbuat konfransları təşkil etməyə başladı. Qorxmurdunuz, hələ imperiya dağılmamışdı, çox şey itirə bilərdiniz. Düzdür, ayın 20-sində o qara bayraq, o mənim nənəmin kələğayısıdır. Ona görə ki, bayraq tapa bilmirdilər, itirmişdilər özlərini. Və mən çox çalışdım ki, bütün diasporanı yığım və orada çox cəmiyyətlər var idilər, ayrı-ayrı cəmiyyətlər. Və indi də belədir, bu bizim də azərbaycanlılarda bir mənfi xüsusiyyət var, bir parakəndəlik var. Yəni, biz birləşə bilmirik. Və mən təkinlə, deməli, bu bütün cəmiyyətləri bir yerə yığdım. Və dedim ki, bir günləri biz cəmiyyətlər adından artıq heç kim burada çıxış etməyəcəyik. Bir günləri Azərbaycan millətinin adından biz çıxış edəcəyik. Bir dənə cəmiyyətin adı burada olmasın. Burada millət söhbəti gedir. Və saat, deməli, 12 idi. Biz gəldik, yox, nümayəndəliyə artıq saat 9-dan gəlib yığışmışdıq. Və əvvəlcə bizə icazə vermədilər ki, biz orada mətbuat konfransı keçirdik, diaspora. Yəni, Bakıdan icazə gəlməmişdi. Artıq bütün jurnalistlər, xarici jurnalistlər nümayəndəliyin qarşısında idilər. Və mən xahiş elədim ki, mənə imkan versinlər nümayəndəlikdə, mən sözümü deyim. Dedilər, yox, nümayəndəlikdə biz buna icazə verə bilməyəcəyik, Bakıdan hələ, deməli, razılıq alınmayıb. Dedim, yaxşı, onda düşüb küçədə nümayəndəliyin qabağından mən birinci müsahibəni verdim. Və saat 12-də CNN televiziyasına mən yarım saatlik müsahibə verdim. Yəni, bu birinci müsahibə idi ki, dünyaya yayıldı CNN-lə, Azərbaycanda gedən bu faciə əlaqədar. Çox kəskin çıxış elədim onda. Və ondan sonra artıq axşam biz yığışdıq. Kimi toplaya bildik, topladıq. Artıq çox adam var idi. Və birinci mətbuat konfransımızı biz saat 11-də axşam artıq nümayəndəlikdə ayın 20-sində keçirdik. 21-də isə bu ikinci mətbuat konfransı idi. Hara Heydər bəy gəlmişdi. Və onda deməli artıq mütəmadi şəkildə bir 5-6 elə bir mətbuat konfransları keçirdik. Heydər Əliyevlə sizin dostluq münasibətləriniz, yəni yaxşı münasibətləriniz o səviyyə çatmışdı və bu qarşılıqlı hörmət o səviyyə çatmışdı ki, siz Moskvada ona sui-qəsd ediləcəyindən qorxurdunuz. Yəni, o belə bir mərhələ idi ki, mən tam əmin idim ki, Heydər bəyin təcrübəsi, həyati təcrübəsi və ağlı Azərbaycan üçün çox zəruridir. Yəni, biz belə bir dövlət xadimini itirə bilmərik. Və mənim gözümün önündə Brazauskas var idi, Şevardadze var idi. Yəni, mənim onlarla tanışdığım var idi. Mən onları belə tanıyırdım. Və mən görürdüm millətin onlara münasibətini.
Yəni, nə olar ki, onlar kommunist olublar, amma onların təcrübəsi lazım idi millət üçün. Və Sovet idarə etmənin təcrübəsinə belə bələd olan insan, Heydər bəy kimi bir insan, Azərbaycan gərək itirməyiydi. Yəni, bu belə mərhələ idi ki, çox ağır mərhələ idi, keçid mərhələsi idi. Burada hər şey ola bilərdi. Və mən şuurlu şəkildə belə düşünürdüm ki, Heydər bəy Azərbaycana qayıtmağı, hakimiyyətə qayıtmağı çox zəruridir. Yəni, o, onların iş usullarını bilir. O bilir ki, nə gözləyə bilər Azərbaycanı, onun təcrübəsi var. Və belə təcrübəli, zəngin təcrübəyə malik olan ikinci adam Azərbaycanda yox idi. Yəni, bunları hamısını mən müqayisə edərək qəti bir fikrə gəlmişdim ki, Heydər bəy Azərbaycan üçün lazımdır. Yəni, o Azərbaycana qayıtmalıdır, hakimiyyətə qayıtmalıdır. Və mən bir gün də peşmançılıq çəkmirəm. Mənə tez-tez jurnalistlər bu sualı verirlər ki, mən peşmançılıq çəkirəm və yaxud çəkmirəm. Ona görə ki, mən bir gün müxalifətdəyəm. Ki, yəni, mən Heydər bəyi müdafiə etmişəm. Yox, mən peşmançılıq çəkmirəm. Heydər bəy 93-cü ildə Azərbaycana qayıtmalı idi. Ona görə ki, 93-cü ildə ondan qabaq da qayıtmalı idi. Yəni, bu həlcməçlik, bu anarxiya, bu qeyri-peşəkarlıq Azərbaycanın hakimiyyətində hökm sürürdü. Və bura bir peşəkar bir insan lazım idi, təcrübəli bir insan lazım idi ki, bu sabitliyi yaratsın və hər şeyi öz yerinə qoysun. Yəni, o məqam üçün Heydər bəy gəlmək çox zəruri idi və mən nə olar ki, indi müxalifətdəyəm, buna görə heç vaxt peşmançılıq çəkməmişəm. Yəni, bilirsiniz, hərdən bir deyirlər ki, mən Heydər bəyə müxalifətdəyəm və yaxud hansısa bir müxalifətə müxalifətdəyəm, belə yazılar bilirsiniz ki, gündəlik çıxırlar. Mən istərdim ki, siz bir şeyi başa düşəsiniz. Mən nə Heydər bəyə müxalifətdəyəm, nə başqa bir rəqiblərimə müxalifətdəyəm. Mənim üçün məni şəxsiyyətlər və yaxud şəxslər maraqlandırmır. Mən meyyarlara və yaxud hadisələrə müxalifətdəyəm. Mən yalana qarşı müxalifətdəyəm, tamaha qarşı müxalifətdəyəm, uğurluğa qarşı müxalifətdəyəm, talançılığa qarşı müxalifətdəyəm və həmişə müxalifətdə olmuşam. Yəni, bu siyasətə gəldim, gəlmədim, mən ömrüm boyu bunlara müxalifətdə olmuşam. Nəinki müxalifətdə? Mən düşmənçilik belə səviyyəsində olmuşam bunlara qarşı və belə də qalacaq. Və fərqi yoxdur kim olacaq, yəni bu atlardan fərqli deyil. Belə meyyarlara, belə bir hadisələr mən həmişə müxalifətdə olacaqam. Amma Lalə xanım bir müddətdən sonra istefa verdi. Siz uzun müddət cərrah işləmişsiniz və adətən belədir, cərrahiyyə otağında ancaq cərrahın əmrləri qəbul olunur. Dövlət katibi postunda isə başqasının əmrlərini yerinə yetirməyə məcbur olursan. Bəlkə istefaya getməyinizin səbəbi elə bu mühitə uyğunlaşa bilməməyiniz idi? İstefanın bir neçə səbəbi olub. Yalnız, həmən bu mənfi hadisələrə mənim münasibətim olub. Və mən demək istəyərdim ki, yenə də mənim başım üstündə Allah var. Heydər bəy mənim istefamı qətiyyən istəmirdi və mən təkidlə öz istefama deməli nail oldum. Və siz bilirsiniz ki, o heç istefan qol da çəkmədi mənim ərzəmən, məni BMT-yə göndərdi. Yəni, bizim o ilə bir neçə söhbətimiz oldu və ya gərək mən bəzi şeylərlə barışaydım. Yəni, artıq bu son nöqtə idi. Qabul edəydim bunları. Onları qabul etsəydim, mən öz əqidəmə xəyanət etməliydim. Öz dəyərlər sistemimin ziddiyyətinə, ziddinə getməliydim. Yəni, mən özüm-özümə xəyanət etməliydim. Bunları qabul etsəydim, bunlarla barışsaydım. Və yaxud mən çıxmalıydım. Yəni, bu belə yol idi ki, mən əqidəmə naxələf çıxa bilməzdim, əqidəmə xəyanət edə bilməzdim. Əqidəm vəzifəmdən qat-qat üstündür mənim üçün. Lalə xanım, amma sizin istefanızda Rəsul Quliyevlə zid münasibətlərin, gərgin münasibətlərin böyük rol oynaması olub. Nəyə görə mən bunu etiraf etməliyim və mən bunu demişəm müsahibələrdə? Bəli, olub, bu olub. Yəni, əsas səbəb bu idi. Ziddiyyətlərimiz var idi, bəli. Lalə xanım, amma siyasəti davam elətdirdiniz, müxalifətə keçdiniz, amma müxalifətdən də razı qalmadınız və o vaxta qədər, lap kiçik yaşlarınızda oxuduğunuz Cavidin və neçə illər özünüz üçün tam mənasını
aça bilmədiyiniz bir beytini Lalə xanım 8 ildə düşdüyü bu mühitdə açdı. Hansı beyt idi o? Əgər fövqal bəşər olmaq dilərsən, daim uzaq ol cinsi bəşərdən. Bu sirri get sor Allahdan öyrən. Yəni, bu mənim üçün çox müəmmalı idi. Artıq ki, mən bunu başa düşdüm və dərk etdim. Lalə xanım, bir vaxtlar siz hətta bəzi tamaşalara quruluşçu rejissoru da olmuşdunuz. Lalə xanım hansısa bir əsəri, belə deyək, tamaşıya indi qoysaydı, hansı rolda özünü görərdi? Bütün bu həyatdan sonra hansı əsərin qəhrəmanını xarakterizə eləmək olar sizinlə? İstiyordu. Yəqin ki, istiyordu. İstəyirəm, bu qədər səmimi söhbətdən sonra çox səmimi bir cavab da verəsiniz. Bir qadın olaraq ötən illərə nəzər salanda narazı qalmırsınız öz həyatınızdan? Mən qismətə inanan bir insanam. Deməli, razısınız. Mən Allahımdan razıyam. Və həmişə dua edirsiniz Allahım. Bəli, bəli. Nə deyirsiniz, Layla? Allaha dua edirəm ki, islahı mümkün olanı islah etmək üçün mənə qüvvət versin. İslahı mümkün olmayana dözmək üçün mənə səbir versin. İslahı mümkün olanı islahı mümkün olmayandan fərqləndirmək üçün mənə müdriklik versin.